Məhkəmənin ilk dövrləri çox da funksional olmur. Səbəb o idi ki, həmin məhkəmə yarandığı məkanda daha çox Qərbi Avropa dövlətlərini əhatə eləyirdi və o məkanda aşağı-yuxarı həmin dövlətlərin hüquq sistemi, demokratik belə deyək də institutları daha güclü idi və ilk dövrə biz baxanda görürük ki, Avropa məhkəməsinə məsələn o statistikadan görünür, gedən şahidlərin sayı 90-cı ilə qədər 8000 idi. Ancaq 2000 bu günə qədər olan saylar artıq məhkəmə baxışında olan işlərin sayı 153 mindir. Avropa məhkəməsi ideyası hardan başlayır? Bu 2-ci Dünya müharibəsinin ortasında 1940-cı ildə bu ideya formalaşmağa başlayır. Xüsusən də Avropa İnsan Hüquqları və Əsas Azadlıqlar haqqında konvensiya ilə bu ideya başlayır. Çünki onun bir mexanizmi idi, icra mexanizmi idi məhkəmə. 40-cı ildə bu konvensiya niyə yaranır? Yəni bu söhbətlər dövlətlər arasında niyə müzakirə olunur? Ona görə ki, bu baş verən 1-ci Dünya müharibəsi və 2-ci Dünya müharibəsinin ortasında bu insan fəlakətləri çox ağır idi və qərar verilir ki, bundan sonra insanların hüquq və azadlıqların imkan vermək olmaz ki, dövlətlər tərəfindən pozulsun və onu pozan şəxslər cəzasız qalsın. Yəni bir növ ümumi ideyanın, ümumi məhkəmənin və ümumiyyətlə həmin o alətin, Avropa İnsan Hüquqları Konvensiyasının arxasında duran ideya bax buradan qaynaqlanırdı. Və 40-cı ildən artıq bu ideya formalaşmağa başlayır. Daha sonrakı prosesdə artıq konvensiya qəbul olunur. Konvensiyadan sonra isə məhkəmənin mexanizmi formalaşdırmağa başlayır ki, bu orada təsbit olunan insan hüquq azadlıqları məhkəmə vasitəsilə qorunmasını təşkil eləsinlər. Və konvensiya yarananda bir də onu nəzərdə tuturdular ki, dövlətlər təkcə insan hüquq azadlıqlarını pozmaq yox, həm də dövlətlərin üzərinə öhdəçilik qoymaq lazımdır ki, onlar bu hüquq və azadlıqları qorusun. Bir növ pozitiv öhdəçiliklər qoyurlar dövlətlərin üzərinə ki, burada ikili məqsədə də çatmağa çalışırdılar. İnsan hüquq və azadlıqlarının Avropa məkanında maksimum standartın yuxarı qaldırmaq idi məqsəd. Çünki hesab olunurdu ki, bu iki baş verən böyük faciənin arxasında duran bəs bu dövlətlərin belə uzurpator şəklində insan hüquq azadlıqlarının pozması idi. Daha sonra Avropa İnsan Hüquqları Məhkəməsi formalaşır bu konvensiya üzərindən və ancaq məhkəmənin ilk dövrləri çox da funksional olmur. Səbəb o idi ki, həmin məhkəmə yarandığı məkanda daha çox Qərbi Avropa dövlətlərini əhatə eləyirdi və o məkanda aşağı-yuxarı həmin dövlətlərin hüquq sistemi, demokratik belə deyək də institutları daha güclü idi və ilk dövrə biz baxanda görürük ki, Avropa məhkəməsinə məsələn o statistikadan görünür, gedən şahidlərin sayı 90-cı ilə qədər 8000 idi. Ancaq 2000 bu günə qədər olan saylar artıq məhkəmə baxışında olan işlərin sayı 153 mindir. Və bu necə baş verdi ki, birdən-birə bu partlayış baş verdi və fərdi şahidlərin sayı artmağa başladı. İlk dövrdə məhkəmənin strukturu üçlü struktur idi. Orada fəaliyyət göstərdi Avropa İnsan Hüquqları Komissiyası, Avropa İnsan Hüquqları Məhkəməsi və Avropa Şurasının Nazirlər Komitəsi. Oradakı Avropa İnsan Hüquqları Komissiyası bir növ filtrasiya rolu oynayırdı və dövlətlərlə və fərdlərin göndərdiyi şikayətlərə o baxıb qərar verirdi ki, bu iş qəbul olunandır, yoxsa qəbul olunmazdır. Daha sonra rəy verirdi ki, bu iş məhkəməyə getsin və ya getməsin. Bu proses imkan vermirdi ki, fərdlər şikayətlərini məhkəməyə birbaşa çatdırsınlar. Və 90-cı ildə baş verən deyək ki, Sovetin dağılması və o prosesdə Berlin divarının aşması və Şərqi Avropa dövlətlərinin yaranması, daha sonra Avropa məkanına inteqrasiya edilmiş postsovet ölkələrin formalaşması imkan verdi ki, Avropa məkanı böyüdülsün və biz Azərbaycan daxil həm başladıq biz konvensiyaya üzv olmağa, daha sonra məhkəmənin yurisdiksiyasını tanımağa. Bu prosesdə artıq 98-ci ildə məhkəmə başa düşür ki, bu məkanda insan hüquq azadlıqları standartı çox aşağıdır. Bunu maksimum necə faydalı qorumaq olar üzərində düşünərək 1998-ci ildə məhkəmədə bir dəyişikliyə getdilər və 11-ci protokol qəbul olundu. Bu 11-ci protokolun qəbulu ilə bayaq qeyd etdiyim kimi o komissiya ləğv olundu və fərdlərin şikayəti birbaşa məhkəməyə getməyə başladı. Bundan sonra artıq o şikayətlərin sayı sürətlə artmağa başlayır və məhkəmə görür ki, bu dəfə də bir problem çıxır ortaya. Saylar çoxaldıqca buna baxış sayı da artıq geriləməyə başlayır və 2000
12-də səhv eləmirəmsə 14-cü protokol qəbul eləyir məhkəmə ki, bu məhkəmə bu protokolu qəbul eləməklə bir növ şahidlərin sayını azaltmağa və bundan başqa daha effektiv icrasına nail olmağa çalışır. Fokusu daha çox qoyur onun üzərinə ki, biz necə eləyək ki, bunların effektivliyini artıraq. Və bu prosesdə məhkəmənin iki deyək ki, hazırda fəaliyyəti istiqaməti formalaşır və əsas hədəfi nə olur burada? Biz baxsaq məsəl üçün qərarların içinə, məhkəmə adətən fərdin şikayətlərinin, pozulmuş hüquq azadlıqlarını tanımaq və onunla bağlı kompensasiya təyin eləməklə paralel, həm də ümumi tədbirlər adı altında bir fəaliyyəti də var məhkəmənin. Biz bu fərdlərin şikayətlərinə fərdi tədbirlər deyirik. Şikayətlərlə bağlı verilən qərarlarda çıxarılan o hissələr ki var, onlara fərdi tədbirlər deyirik. İkinci isə ümumi tədbirlər nəzərdə tutulur. Bu ümumi tədbirlər məhkəmənin və mənim zənnimcə və hüquqşünasların zənnimcə ən önəmli funksiyasıdır məhkəmənin. Bu ümumi tədbir nəyi nəzərdə tutur? Ümumi tədbir hər hansısa bir dövlətdə, o hüquq azadlıq pozulmuş dövlətdə baxırlar görək bu pozuntu sistematikdirmi, yəni davam edicidirmi? Ümumi hüquq sistemindən mi qaynaqlanır? Yəni tutalım ki, qanundan mı qaynaqlanır? Qanunvericiliyin tətbiqi praktikasından mı qaynaqlanır? Və yaxud da dövlətin ümumi siyasətindən mi qaynaqlanır bu? Və bu zaman məhkəmə deyək ki, həmin o fərdi şikayətlər vasitəsilə o ümumi problemi ortaya çıxardır və qərar verəndə də deyir ki, dövlətlərə bu problem həll olunmalıdır. Dövlətlər və məhkəmənin o qərarlarında biz o iki tədbiri görürüksə, məsəl üçün individual tədbirlər dediyim kimi ümumi tədbirlər, nümunə üzərindən verəcəm Azərbaycan üzərindən daha aydın olar ki, bu ümumi tədbirlər nədir? Məsələn üçün deyək ki, Azərbaycanda ən çox pozulan hüquqlardan biri seçki azadlığı ilə bağlıdır. Məhkəmənin bunlarla bağlı onlarla qərarı var. Və məhkəmə həmin qərarlarda bildirir ki, dövlətə, bax sənin hüquq sistemində, seçki qanunvericiliyində, seçki qanunvericiliyinin tətbiqi praktikasında və ümumiyyətlə dövlət siyasətində bu kimi problemlər var. Bunu həll etməyənə qədər məhkəmə qərarının tam icra olunmuş hesab olunmur. Və bu sual yaranır ki, bu icraya kim nəzarət edir? Bu icraya artıq məhkəmə yox, Avropa Şurası Nazirlər Komitəsi nəzarət edir və o çalışır ki, dövlətlə kommunikasiya qurur və dövlətə təkliflər verir, bildirir ki, bax məhkəmə bunları təsbit elədi. Xahiş olunur ki, bu problemləri həll elə. Yəni bu problem xahiş deyəndə əslində tələbdir, çünki o məcbur edicidir. Bu problemləri həll elə şərti qoyur. Və o həll olunmayana qədər o iş bitmiş sayılmır, yekunlaşmış sayılmır. Məhkəmənin və Azərbaycanla bağlı da məhz bu hissədə ən böyük problemləri biz bu hissədə görürük, bu ümumi tədbirlər hissəsində görürük. Fərdi tədbirlərlə bağlı hissədə problemlər adətən olmur. Dövlətlər, Azərbaycan dövləti normalda o çıxarılan qərarlarda, kompensasiyada müəyyən şəxslərlə bağlı deyək, müəyyən işlərdə gecikmələr eləsə də, nəticədə hansısa formada o fərdi tədbirləri icra eləyir, amma yəni kifayət qədər yaxşı icra eləmir, amma eləyir. Amma o ümumi tədbirlər hissəsində biz çox ciddi problemlər yaşayırıq və biz əgər baxsaq statistikalara da səhv eləmirəmsə 2011-dən 2021-ə qədər olan axırıncı Avropa məhkəməsinin qərarların icrası durumu ilə bağlı bir sənəd var ki, o sənəddə baxanda görürük ki, Azərbaycandan 2011-dən 2021-ə qədər təxminən 300 icrada olan iş var, icrada olan iş daxil olubdur və onun cəmi 48-i ya 41 ya 48-i icra olunub, qapanmış sayılıbdır. Qalan yerdə qalan 202 məhkəmə qərarı icra olunmamış və qapanmamış şəklindədir. Bu o deməkdir ki, məsələn, qonşu ölkələrin də mən statistikasına baxmışdım ki, orada vəziyyət nə yerdədir. Məsələn üçün Qafqazda Gürcüstandan 150 belə bir iş var, icrada olan və Gürcüstan onun 85-ini tam icra edilib bitirib və qapanıb o işlər. Ermənistandan isə 140 işdir və 90 neçəsi icra olunubdur. Yəni demək olar ki, yarısından çoxun Gürcüstan və Ermənistan icra eləyib, amma Azərbaycanda heç 1/3-in icra eləməyibdir. Bu həmin o ümumi problemi göstərir ki, məsəl üçün məhkəmənin müəyyən elədiyi o ümumi problemlər dövlət nə qədər ki o problemi həll eləmir, bu tipli şikayətlərin sayı çoxalır. Hər dəfə eyni tipli şikayət gedir və məhkəmədə buna təkrar işlər deyirlər. Ona xüsusi ad da qoyublar. Təkrarlanan işlər, yəni deyək ki, seçki ilə bağlı, deyək ki, mülkiyyət hüququ ilə bağlı, tutulmalarla, həbslərlə bağlı gedən şikayətlərdə məhkəmələr baxsan qərara ki,
Bununla bağlı mən qərarı o birisi işdə vermişəm orada. Yəni təkrarlanır o işlər. Mahiyyət, faktlar üzrə uyğun gəlir, ümumiyyətlə pozuntu uyğun gəlir və s. Və o təkrarlanan işlərdir. Və mən düşünürəm ki, bizim hazırda məhkəmə ilə bağlı bizim Azərbaycan dövlətinin etməli olduğu şeyləri etmir və bunu etməsi çox yaxşı olardı. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.